gün Ermənistan Silahlı Qüvvələrinin baş qərargahında baş nazir Nikol Paşinyanın istifası tələbi ilə qəbul edilən bəyanatdan sonra baş nazir Nikol Paşinyan bunu hərbi çevrilişə cəhd adlandırıb və tərəfdarlarını küçələrə səsləyib. Eyni zamanda keçmiş prezident Robert Köçəryan da Paşinyan əleyhdarlarını orduya dəstək məqsədi ilə mitinglərə çağırıb. Nəticədə hal-hazırda İrəvan küçələrində iki tərəf arasında ilk qarşıdurmalar yaşanıb. Yeah.